Rusiya ilə müharibə zamanı seçkilərlə bağlı Ukrayna cəmiyyətinə sızan məlumatlar məsuliyyətsizlikdir. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski xalqa növbəti video müraciətində deyib. Stat, indi müharibə şəraitində və hərbiçilərin tamam başqa emosiyalarla yaşadığı vaxtda arxa cəbhədə böyük şənliklərin vaxtı deyil. Biz hamımız başa düşürük ki, seçki mövzusunu cəmiyyətə atmaq tamamilə məsuliyyətsizlikdir. Statın sonu. Ukrayna prezidenti qeyd edib ki, indi müdafiə vaxtıdır. Dövlətin və xalqının taleyinin asılı olduğu döyüş vaxtıdır və yalnız Rusiya Ukraynadan seçki gözləyir deyə Ukrayna lideri fikrini tamamlayıb.